Gördüyünüz bağ Şəkinin Vərəzənd kəndində salınıb. 100 hektar ərazidə ərik və şaftalı ağacları əkilib. Bara düşməyə az qalmış hava şəraiti ilə əlaqədar ağaclara ziyan dəyib. Zərərə düşən təsərrüfat müştərisi olduğu Aqrar Sığorta Fondunun köməyindən istifadə etməklə vəziyyətdən çıxa bilib. Hazırda da ödənilən sığortadan səmərəli şəkildə faydalanır. Ölkə üzrə belə təsərrüfatların sayı heç də az deyil. Ölkədə bir 300 minə yaxın əkin əraziləri sığortalanıbdır ki, onlardan da artıq bir 30 mini məhz Şəkir rayonunun payına düşür. Kifayət qədər rayon böyük əraziləri var, yəni 60 min hektardan yuxarı əkin əraziləri var və 60 min hektarın artıq 30 min hektarı, yəni 50%-ə yaxın ərazilər Aqrar Sığorta Fondu tərəfindən sığortalanıbdır. Bundan sonra aqrar sığorta şəkili fermerlərə daha yaxın olacaq. Çünki rayonda aqrar sığorta fondunun nümayəndəliyi açılıb. Tədbirdə fermerlərə aqrar sığorta barədə məlumat verilib, eləcə də bölgə üçün xarakterik risklər barədə bilgilər toplanıb. Mən bütün fermerlərə səslənirəm ki, özünü risklərdən qorumaq üçün sahələrinizi sığortalayın. Bundan sonra biz üzümçülüklə məşğul oluq. Üzümçülükdə də müəyyən xəstəliklər, dolu vurmalar, ona görə də biz bunları sığortalayırıq ki, gələcəkdə öz riskimizi azaldaq, məhsulumuz bol olsun. Aqrar Sığorta Fondunun yaradılması aqrar sahədə aparılan islahatların tərkib hissəsidir. Hazırda fond 48 məhsul və 29 risk üzrə sığorta təminatı verir. Sığorta haqqının 50%-ni fermer, 50%-ni isə dövlət ödəyir. Əli Səmədov, İbrahim Mustafayev, Səkinə Hacıyeva, ASTV Xəbər.